Prezident İlham Əliyev Rusiyanın TASS informasiya agentliyinə müsahibəsində deyib ki, bizim döyüş meydanında gördüklərimiz sadəcə onların 30 il ərzində qurduqları müdafiə xəttini yarıb keçməkdən ibarət deyildi. Ölkə başçısı müsahibəsində bununla bağlı bir sıra məqamlara da toxunub. Biz gördük ki, onlar bu əraziləri verməyə hazırlaşmırlar. Ona görə ki, orada o qədər iş görülmüşdü ki, mühəndis kommunikasiyalarına, möhkəmlədici qurğulara o qədər sərmayə qoyulmuşdu ki, bu onların həmin torpaqlardan çıxıb getməyə hazırlaşmadıqlarını göstərirdi. Münaqişənin qaynar fazası başa çatdıqdan sonra biz onların orada nələr tikdiyi barədə tam informasiya təqdim edəcəyik. Göründüyü kimi ermənilər işğal olunmuş ərazilərdə çox güclü mühəndis istehkam qurğuları inşa ediblər. Aydın məsələdir ki, ermənilərin belə qurğuları tikməyə nə strategiyası, nə də imkanları olub. Çox güman ki, bunun tikilməsində Fransadan olan mütəxəssislər yaxından iştirak ediblər. Nəzərə almaq lazımdır ki, Ermənistanla xüsusi yaxın əlaqələrə malik olan Fransanın bununla bağlı yaxşı təcrübəsi var. Belə ki, İkinci Dünya Müharibəsi ərəfəsində 1929-1936-cı illərdə Fransa Almaniya ilə sərhəddə Majino müdafiə xətti tikib, bu xəttdən əsas müdafiə zolağına uzun müddətli qurğular daxil edib və cəbhə boyu 400 kilometrə yaxın, dərinliyə isə 6-8 kilometrə yaxın idi. Qoşunların idarəsinin asanlığı və müdafiənin yüksək dayanıqlığı üçün Majino xətti istehkam rayonlara və sektorlara bölünüb. Fransa hərbi doktrinasına uyğun olaraq, Majino xətti Alman qoşunları üçün keçilməz sədd olmalı idi. Ancaq Fransa-Belçika sərhədində istehkamların olmaması Almaniyaya 1940-cı ildə Majino xəttini şimaldan yandan keçmək imkanı verdi və nəticədə çox keçmədi ki, Fransa təslim oldu. Maraqlıdır, bəs hərbi ekspertlər Ermənistanın işğal olunmuş ərazilərində qurduğu mühəndis istehkam qurğularının ərsəyə gəlməsində fransızların yaxından iştirakı ehtimalını necə dəyərləndirirlər. Məsələyə münasibət bildirən hərbi ekspert Ramil Məmmədlinin sözlərinə görə, Fransadan olan mütəxəssislər sözü gedən prosesdə yaxından iştirak ediblər. Çünki Fransanın Ermənistanla çox yaxın olan əlaqələri heç kəsə sirri deyil. Bu ölkə bütün sahələrdə işğalçı ölkəyə öz yardımını əsirgəmir. Uzun illərdir ki, Fransa müxtəlif sahələrdə Ermənistanla əməkdaşlıq edir. O cümlədən iki ölkə arasında hərbi sahədə də əməkdaşlıq mövcuddur. Bu baxımdan fransızların istehkam qurğuları ilə bağlı yardımı heç də istisna olunmur. Ancaq bütün bunlarla yanaşı hesab edirəm ki, vaxtı ilə keçmiş Sovet ordusunun zabit heyəti də bu işdə iştirak edib. Ermənilərə nə mümkündürsə kömək ediblər. Onlar elə bilirdilər ki, işğalçı tərəf daimi olaraq həmin əraziləri öz əlində saxlayacaq. Ancaq müzəffər Azərbaycan ordusu işğalçı tərəfin bütün planlarını alt-üst etdi. Hərbi ekspert onu da qeyd etdi ki, heç bir müdafiə səddi Azərbaycan əsgərinin qarşısında dayana bilməz.